Son illər Azərbaycanda narkotiklərlə mübarizə daha da gücləndirilib. Hüquq mühafizə orqanları tərəfindən mütəmadi əməliyyatlar həyata keçirilir. Bu əməliyyatlar sayəsində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslər məsuliyyətə cəlb olunur. Amma bu işdə ən güclü silah elə maarifləndirmədir. Bugün narkomaniya problemi sadəcə bir fərdin yox, həm də cəmiyyətin problemidir. Çoxları elə bilir ki, bu bataqlığa düşənlər sadəcə iradəsiz insanlardır. Lakin reallıq tamamilə fərqlidir. Sadəcə bir dəfə sınamaq belə bütöv bir gələcəyi məhv eləməyə bəs eləyir. Bəs dövlət gənclərimizi bu təhlükədən qorumaq üçün hansı addımlar atır? Baş Prokurorluq tərəfindən həyata keçirilən silsilə tədbirlər çərçivəsində əhalinin, xüsusilə də yetkinlik yaşına çatmayan şəxslərin məlumatlığının artırılması məqsədi ilə maarifləndirici bukletlər hazırlanmış və bu bukletlərin 200-dən çox ümumi təhsil müəssisəsində 20 mindən çox şagird arasında paylanması təmin edilmişdir. Həmin maarifləndirici bukletlərdə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə əlaqədar nəzərdə tutulan hüquqi məsuliyyət tədbirləri, narkomaniyanın fəsadları və mümkün şübhəli hallarla bağlı məlumat verilə biləcək əlaqə vasitələri barədə ətraflı məlumatlar öz əksini tapmışdır. Eyni zamanda həyata keçirilən tədbirlər çərçivəsində tərəfimizdən hazırlanmış maarifləndirici posterlərin Bakı metropoliteninin metro stansiyalarında, Bakı beynəlxalq avtovağzal kompleksində, paytaxtın əhalinin sıx gediş gəlişinin nəzərdə tutulduğu küçə və prospektlərdə yerləşən reklam lövhələrində, eləcə də dənizkənarı bulvar idarəsinin ərazisində yerləşən informasiya lövhələrində yayımlanması təmin edilmişdir. Baş Prokurorluğun gördüyü tədbirlərin əsas məqsədi insanların narkomaniyanın fəsadları barədə daha məlumatlı olması, xüsusən gəncləri sağlam bir həyatı yaşamağa təşviq etməkdir. Hər bir vətəndaş bilməlidir ki, narkomaniyaya qarşı mübarizə yalnız hüquq mühafizə orqanlarının işi deyil. Bu, həm də ailələrin, məktəblərin və bütövlükdə hər birimizin üzərinə düşən ortaq bir məsuliyyətdir. Çünki vaxtında deyilən bir yox sözü və düzgün məlumatlanma bir gəncin həyatını, ən əsası isə cəmiyyətin gələcəyini xilas eləyə bilər. Nigar Namiq, Əhməd Mahmudov, Real.